meşhur Türkiye'li model Şeyma Subaşı yeniden gündeme geldi. Big Ağız haber verir ki paylaşımları ile Instagram fenomenine çevrilen model bu defa da izleyicilerini təəccübləndirməyi bacarıb. O açıq çimərli geyimli xatırladan görünüşü ilə kameraya poz verir. Fotonu Instagram səhifəsində paylaşan Subaşı minlərlə insan tərəfindən bəyənilir. Şeyma fotosunu belə şərh edir. Yenə də bacardım. Qeyd edək ki, Şeyma məşhur TV8-in rəhbəri prodüksür Azun Ucalı ilə aləli olub. Mütləyin bir qız övladı var.